Salam dəyərli vətəndaşlar. Sizlərə bir video təqdim etmək istəyirəm. Öncədən deyim ki, video 18 yaşdan yuxarı şəxslər üçün nəzərdə tutulur. Buyurun, videoya baxın, ondan sonra sizə bir sualım olacaq. Kim olma, vətəni satan olublar. Azərbaycanı satan olublar. Hələ bura gəlişiblər bu cəmaatı başına. Mən prezidentimin göstərişidir. Prezidentinin əlinə verim. Yəqin ki, videonu diqqətlə izlədiniz. İndi isə məndən sual. Sizcə, Aqsaqqal düz edib, yoxsa düz etməyib? Sizcə, onun sözlərində təhqir, yoxsa tənqid dolu məna var idi? Buyurun, qiymət verin. Və ümumiyyətlə, fikrinizi yazın ki, dövlət nümayəndəsini prezidenti bu cür ifadələrlə tənqid və yaxud təhqir etmək olarmı, yoxsa olmazmı? Buyurun, şərhlərinizi yazın.